Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız təhsil məsələləri üzrə ekspert Kamran Əsədovdur. Kamran bəy, xoş gəlmişsiniz studiyamıza. Kamran bəylə, biz son imtahanların nəticələri haqda danışacağıq, hansı ki xeyli, yəni bu son dönəmlərdə xeyli müzakirə olunur sosial şəbəkələrdə. Kamran bəy, elə ötən gün Təhsil Nazirliyi, daha doğrusu Tələbə Qəbulu üzrə Dövlət Komissiyası buraxılış imtahanlarının nəticələrini açıqladı və çox məyus edici rəqəmləri biz gördük. 52%-dən çox belə deyək, buraxılış imtahanlarında iştirak edən şagirdlər ana dilindən 2-3 qiyməti alıblar. Nə deyərsiniz bununla bağlı? Öz fikirləriniz nədir sizin Azərbaycan təhsilinə bağlı? Buyurun. Təbii ki, son dövrlər ərzində imtahan nəticələri kifayət qədər cəmiyyət tərəfindən ciddi müzakirəyə səbəb olur. Təbii ki, müzakirə olunmağı müsbət aldı. Amma müzakirə olunan məsələ, yəni problemdir. Nəzərə alsaq ki, son 4-5 il ərzində imtahan nəticələri istər, buraxılış imtahan nəticələri, istərsə də qəbul imtahan nəticələri heç də ürəkaçan nəticə deyil. Yəni, müvəffəqiyyət qiymət alan şagirdlərin sayı imtahanda iştirak edənlərin sayından dəfələrlə aşağıdır. Ən əsası da xoşa gəlməz halından ibarətdir ki, aşağı nəticələr daha çox regionların payına düşür. Amma o regionların ki, o rayonların ki, orada qəbul imtahanın nəticələri yüksəkdir. Yəni, imtahanda iştirak edənlərin göstərdiyi, yəni qəbul imtahanda iştirak edənlərin, abituriyentlərin göstərdiyi nəticə ilə buraxılış imtahanda nəticə göstərən şagirdlərin nəticələri bir-biri ilə ziddiyyət təşkil edir. Deməli, o regionlarda daha çox məktəb sənədi almaq üçün gedirlər. Nəinki nəticə göstərmək üçün. Təbii ki, dünənləri Dövlət İmtahan Mərkəzinin ictimaiyyətə təqdim etdiyi nəticələrə görəndə olduqca yüksək faiz öz ana dilindən 2 qiymət almışdı. Və burada acınacaqlı məsələ yenə də deyirəm, Yardımlı, Biləsuvar, Neftçala bu tipli rayonlarda öz ana dilindən, Azərbaycan dilindən 2 alan 11-ci siniflərin sayı, faizi olduqca yüksək idi. Yəni, hətta 30%-dən də yuxarı nəticələr vardı imtahanda iştirak edənlərin faizini göstərsək. Bilirsiniz, birincisi, niyə Bakıda imtahanda iştirak edən şagirdlərin nəticələri rayonlarla müqayisədə yüksəkdir? Birinci bu məsələyə baxaq. Ona görə ki, Bakı məktəbləri, bilirsiniz ki, Təhsil Nazirliyi diaqnostik qiymətləndirmə həyata keçirdi. Yəni, müəllimlər artıq müasir standartlara cavab verən testlərdən anlayışlıdırlar. Amma çox təəssüflər olsun ki, müəllimlərin diaqnostik qiymətləndirməsi regionlarda hələ də aparılmadığına görə, bu dəqiqə hal-hazırda müəllim kimi fəaliyyət göstərən regionlarda müəllimlərin əksəriyyətinin ya diplomları yoxdur, ya da onlar müasir texnoloji testlərdən təfəkkürünə malik deyirlər. Onlar hələ də öz tədris proseslərini, dərslərini standartlardan kənar, yəni müasir standartlardan, üsul və vasitələrdən istifadə etmədən həyata keçirdilər ki, nəticə etibarilə bu günləri təhsilin müvəffəqiyyət göstəricisi aşağı düşür. Yəni, mən hesab edirəm ki, regionlarda bu buraxılış imtahanında aşağı nəticə göstərmənin birinci səbəbi kimi müəllimlərin diaqnostik qiymətləndirməsinin aparılmamasıdır ki, müəllimlər özlərlərində işləmirlər. Təsəvvür edin, hətta onların bir çoxları keçən ilki proqramdan, ondan əvvəlki proqramdan dərsə keçirlər. Hətta onların yeni kurikulumdan da anlayışları yoxdur. Yəni, təsəvvür edin, bu günlər artıq Azərbaycan yeni təhsil strategiyasına qoşulub, lakin müəllimlərin bir çoxu bundan ayaqlaşmır və nəticə etibarilə ümumi mərkəzləşmiş imtahanda bu qədər bərbad nəticə ortaya çıxırdı. Bəlkə müəllimlərdən bunu tələb edən yoxdur, Kamran bəy. Bilirsiniz. Belə deyək, bəlkə müəllimlər sadəcə bu sənətə iş kimi baxırlar. Yəni, öz məsuliyyətlərini dərk eləmirlər və yaxud da ki, onlara xüsusi bir ciddi nəzarətin olmamasındandır ki, buna cavabdeh olan qurumların ciddi nəzarətinin olmamasındandır ki, onlar bu formada, belə deyək, yola verirlər. Bilirsiniz, regionlarda və yaxud da ki, Azərbaycanın istir paytaxtında diaqnostik qiymətləndirmə həyata keçən Təhsil Nazirliyidir. Təhsil Nazirliyi məhz bu diaqnostik qiymətləndirmə nəticəsində müəllimlərin əmək haqqını qaldırır. Təsəvvür edin, bu günləri Azərbaycanda müəllimlərin əmək haqqına görə iki hissəyə bölünür. Paytaxtda qiyməti əmək haqqı qalxmış müəllimlər, regionlarda isə diaqnostik qiymətləndirmə keçirilməyən və
aşağı əmək haqqı alan müəllimlər. Təsəvvürün, eyni dərs saatını deyirlər, amma bir ölkə ərazisində iki müxtəlif əmək haqqı alırlar. Təbii ki, bu da tədrisin keyfiyyətinə ciddi şəkildə təsir göstərir. Mən hesab edirəm ki, yaxın illərdə Təhsil Nazirliyi artıq bu işi başa çatdıracaq ki, məhz onun nəticəsində də, bilirsiniz, müəllim əgər aşağı nəticə göstərərsə imtihanda, təbii ki, öz üzərində işləməyə məcburdur. Öz üzərində necə işləyəcək? Şagirdlə bərabər. Bundan başqa, bilirsiniz, bu nəticələrdə çox düz deyirsiniz, yerli təhsil şöbələri və yerlərdə, rayonlarda məktəb direktorları demək olar ki, fəaliyyəti fəaliyyətsizlik səviyyəsindədir. Yəni, bu günləri deyirdiyiniz kimi 50%-dən çox şagirdin müvəffəqiyyət göstəricisi aşağıdırsa, bunlar 2 il bundan əvvəl 9-cu sinifdə də eyni nəticəni göstərmişlər. Yəni, bu günləri zəif nəticə göstərən 60% şagird 9-cu sinifdə oxuyanda da eyni nəticəni göstərmişdir. Deməli, həmin məktəbin rəhbərliyi, təhsil şöbələri, aşağı nəticə göstərən məktəbləri, şagirdləri xüsusi səhiyyə almalı idi və onlarla ciddi şəkildə iş aparılmalı idi. Təəssüflər olsun ki, bu günləri regionlardakı məktəb direktorlarının fəaliyyəti heç də məktəbə rəhbərliyi və təhsilin inkişafında maraqlı olmaq demək deyil. Bu günlərin məktəb direktorlarının bircə dənə məqsədi var, o da özlərinin maddi vəziyyətini inkişaf etdirmək. Başqa təhsilin inkişafında heç də maraqlı deyillər. Bu, yenə də deyirəm, əgər bir ölkədə ki, bir vətəndaş ki, öz dili haqqında bu qədər bərbad biliklərə malikdir. Mən belə hesab edirəm ki, o sözün həqiqi mənasında xalqın düşmənidir. Yəni, iki, öz ana dilinə iki qiymət almaq biabırçılıqdır. Amma bir şey də var, Kəmran bəy. Biz sosial şəbəkədə siz də fəalsınız, izləyirsiniz. Biz də indi demək olar ki, sosial şəbəkədə yazır. Müəllimlərin bəzən valideynlərə göndərdikləri hansısa bir tapşırıqların mətnləri sosial şəbəkələrdə paylaşılır və yaxud gündəlikdə qeyd elədikləri yazılar sosial şəbəkələrdə paylaşılır. Həmin o müəllimlərin, uşaqlara dərs deyən müəllimlərin nə qədər qrammatik və orfoqrafik səhvlərə yol verdiyini yəqin ki, siz də görürsünüz. Həmin müəllimin uşağa öyrətdiyi, yəni ana dili nə olacaq? Bilirsiniz, yenə də deyirəm, bu günləri istər ali məktəblərə, istər mərkəzləşmiş imtihanlara, atistat imtihanına, şəhadətnamə imtihanı test üsulu ilə həyata keçirilir. Və təhsil haqqında qanunda, ümumi təhsil məktəblərinin nümunəvi nizamnaməsində də göstərilib ki, tədris ili ərzində müəllim nə qədər savadsız olsa belə, yəni belə deyək, savadsız müəllim yoxdur, öz üzərində işləməyən müəllim var. Amma təbii ki, biz də bu günləri kifayət qədər... Bu fikirlə razı deyiləm, çox üzr istəyirəm, buyurun. Deməli, müəllim öz üzərində işləməməsinin nəticəsində, belə deyək, rayonda müəllimlərin böyük əksəriyyətində nədir? Maddi imkanın az olduğuna görə, tədrisin qalan hissəsini, hətta tədris saatlarında belə, çünki daha çox eyni kəndin daxilində daşıyırlar, heyvan qara ilə, təsərrüfatla məşğulurlar. Onlar müasir yenilikləri, dərslikləri izləmirlər, işləmirlər üzərlərində və bax, bayaq qeyd etdiyim o qanunvericiliyə görə, tədris ili ərzində summativlər var. Kiçik summativlər və böyük summativlər. Bilirsiniz, bu nə deməkdir? Yəni, şagird keçdiyini test imtihanı vasitəsilə artıq yoxluyur. Yəni, artıq şagird buraxılış imtihanına gedəndə, yəni Tələbə Qalibizu Dövbət Komissiyasının təşkil etdiyi imtihanlara gedəndə o suallarla, o mövzularla tanışdı. Hətta nə qədər zəif müəllim olsa belə, böyük summativ qiymətləndirmə və kiçik summativ qiymətləndirmə nəticəsində bu 30 sualdan 7-sinə cavab verməyə borcludur. Hətta belə deyək, gündəlik dərsə davamiyyəti olmayan, belə deyək, gündə dərsə cavab verməyən arxada oturan şagird belə 7 sualı heç məktəbə getmədən belə cavab verə bilər. Çünki buraxılış imtihanlarındakı sualların modelləri, ağırlıq dərəcəsi heç kimdə təsəvvür yaratmasın ki, qəbul imtihanındakı suallar qədər ağırdır. Kifayət qədər sadə suallardır. Burada yenə də deyirəm, o suallar o qədər sadədir ki, hətta adicə aşağı sinifdə oxuyan, yaxşı oxuyan şagird belə ona cavab verə bilər. Nəinki 9-11-ci sinifdə, hətta gündəlik həyatda işlətdiyiniz sözlərin düzgün yazılışı belə bunun suallarda var. Yəni, bunun üçün hər hansı bir fitri istedadə malik olmaq lazım deyil. Bilirsiniz, bir abırçılığın digər tərəfi nədir? 11-ci siniflər. Hansı 11-ci siniflər? Bilirsiniz ki, bu illəri 85 minlən çox məzun bitirib və onlar ali məktəblərə sənəd verirlər. Ali məktəbə sənəd verən nə deməkdir? Bu günlər ali məktəbə sənəd verənlərin 90%-dən çox repetir yanda hazırlığa gedirlər. Deməli, bunlar ana dilindən
və ana dili fənni də bütün ixtisas qruplarında var. Hazırlıqlıdırlar. Bunların adicə bu sadə suallara bunların cavabı budursa, bunların qəbul imtahanlarında göstərəcəyi nəticələr də kifayət qədər bərbad olacaq. Yenə də deyirəm, bu günləri... Amma repetitorlar kimdir? Bayaqki söhbətə qayıdıram, sizə etiraz etdiyim o hissəyə qayıdıram ki, deyirsiniz ki, savadsız müəllim yoxdur. Amma mən belə düşünürəm ki, ümumiyyətlə bu cəmiyyət üçün yararlı bir fikir olmalıdır ki, 200 balla, 250 balla və yaxud da ki, elə yüksək götürəndə 300 balla universitetə daxil olmuş müəllim adını qazanacaq tələbə savadsızdır. Və o gələcəyin savadsız müəllimidir. O, öz şagirdlərinə də heç nə verə bilməz. Bunu mənə elə gəlir ki, Təhsil Nazirliyi və qəbul işinə baxan Dövlət Komissiyası da nəzərə almalıdır. Bilirsiniz, mən sizə bir məsələni deyim. Əslində, ali məktəblərə qəbul prinsipi sözün həqiqi mənasını dəyişməlidir. Yəni, bura bizdə belə bir təsəvvür yanır ki, 700 balı, 5 balıq şqalan 5-dir, 350 bal artıq onun yarısıdırsa 2.5 qiymətdir. Amma mən sizə bir dünya praktikasından deyim. Əslində, qəbul imtihanlarına minimum və maksimum bal tətbiq etmək düzgün yanaşma tərzi deyil. Yəni, kadr orta məktəbdə formalaşmır, kadr ali təhsil müəssisələrində formalaşır. Yəni, də, ola bilər ki, siz 200 bal toplamışsınız, amma sizin potensialınız o qədər yüksəkdir ki, siz artıq ali məktəbdə öyrənməlisiniz. Amma bizdə bugün necədir? Bugün Azərbaycanda ali təhsil müəssisələri öyrətmir. Ali təhsil müəssisələri istəyir ki, orta məktəbdən hazır kadr gəlsin. Təsəvvür edin. Mən qəbul olmuşam, tutarım ki, Bakı Dövlət Universitetinin tarix fakültəsində. Elə birinci dərsdə müəllim başlayır mənə tarixdən sual verməyə. Mən sənin qarşına hazır kadr olaraq gəlməli deyiləm. Sən məni yetişdirməlisən. İstəyir Azərbaycan dili müəllim olsun, tarix müəllim olsun, coğrafiya müəllim olsun. Amma bu günləri Azərbaycanda qəbul o qədər sərtdir ki, qəbul prinsipi. Uşaqlar artıq bütün güclərini toplayırlar və bu haqda bilikləri formalaşır və gedirlər universitetə. Universitetə parta arxasında görürlər ki, elə bizim orta məktəbdə oxuduğumuz, ali məktəbdə də eyni ilə keçirilir, hətta orta məktəbdə daha artıqdır. Nəticə itibarilə onlar ali təhsil müəssisələrində oxumurlar və savadsız, belə deyək, bizim dediyimiz kadr ortaya çıxır. Amma dünya praktikasında necədir? Sizə demirlər ki, siz tutalım ki, tarix fakültəsində oxumağa gedirsiniz, sizin tarix biliyiniz var yoxsa yox. Sizdən yoxlayırlar, sizin məntiqi düşünmə qabiliyyətiniz varmı, dil qabiliyyətiniz varmı və ondan sonra sizi kadr olaraq yetişdirirlər. Amma təəssüflər olsun ki, bu gün Azərbaycan ali təhsil müəssisələri kadr yetişdirə bilmir. Azərbaycan ali təhsil müəssisələri əlin qoyub qulağın dibində hazır kadr istəyir. Yenə də deyirəm, Azərbaycan ali təhsil müəssisələrinə qəbul prosesi dəyişməlidir. Bu insanların dil bilmə, məntiqi düşünmə, təfəkkürü yoxlanılmalıdır ki, bilirsiniz, yenə də deyirəm, siz təkrar gedib oxursunuz. Biri gedir Azərbaycan dilindən İsmi, sifəti, sayı, müqtədanı abituriyent oranda da orta məktəbdə keçir, eynisin gedir ali təhsil müəssisəsində də keçir. Yəni, yeni bir şey keçmədiyinə görə bu kadr olaraq formalaşa bilmir. Qəbul prinsipi dəyişməlidir. Və məhz ona görə deyirəm ki, burada universitetlərin kadr hazırlığına münasibət dəyişməlidir. Məhz ona görə də Azərbaycan ali təhsil müəssisələri dünya reytingində demək olar ki, yoxdurlar. Belə deyək. Yəni, kimsə durub 500-dən yuxarı siyahıya baxmır ki, İç yüzlüyə baxılır, onlar da Azərbaycan təhsil müəssisələri yoxdur. Niyə? Çünki onlar kadr hazırlamaqda maraqlı deyirlər. Amma son illər ərzində, bilirsiniz, Azərbaycanda diplomatik akademiya, təkcə tələbə qalıcı dövbək komissiyasının test imtihanı yox, SAT və beynəlxalq aləmdə qəbul edilmiş imtihan nəticələrini də qəbul etdi. Əlbəttə, buna getmək lazımdır. Necə olur dünyanın ən nüfuzlu Cambridge, Oxford, istəyir Türkiyənin Boğaziçi və digər universitetləri sənə demir ki, sən tarixi bilirsən. O səndən deyir ki, sənin bacarığın nədir? Mən səni kadr olaraq yetişdirəcəm. Əgər sən mənə hazır kadr olaraq gələcəksənsə, mənim işim nədən ibarətdir bəs universitetlərdə? Bu günlər Azərbaycan ali təhsil müəssisələrinin məhz kadr yetişdirə bilməməsinin birinci səbəbi ondan ibarətdir ki, hələ də ali təhsil müəssisələri özlərini Sovet dövründə hesab edirlər və hazır kadr istəyirlər və ona görə kadr yetişdirə bilmirlər. Və problemin kökündə bugün istehsalata buraxılan kadrların böyük əksəriyyəti odur. Təsəvvür edin, mən bir diaqnostik qiymətləndirmənin digər məsələsini deyəcəm. Təkcə şagirdlərimiz buraxılış imtahanından 2 almıyor. Təsəvvür edin, Bakı şəhərində imtahanda iştirak etmiş müəllimlər belə diaqnostik qiymətləndirmə nəticəsində 2 almışdır. Təsəvvür edin, ilə ərzində həmin müəllimlər orta məktəblərdə dərs deyirlər. Əlbəttə ki. Və onun yetişdirdiyi şagird, yəni nə olacaq? Əlbəttə ki. Problemin kökündə bilirsiniz, burada bir məsələ var. Yenə də deyirəm, qəbula baxış tərzi dəyişməlidir. Bu günləri... Bəlkə qəbula baxış yox, ümumiyyətlə təhsil sisteminə baxış tərzi dəyişməlidir. Bilirsiniz, təhsil elə bir sahədir ki, burada birdən-birə inqilab aparmaq
müşkül məsələdir. Niyə Amma görə? Birinci oradan başlanmalıdır. Əlbəttə ki, təhsil elə bir sahədir ki, həkim də buradan çıxır, polis də buradan çıxır. Yəni, bütün hər kəs buradan gəlir, gedir. Təbii ki, bunu necə kadr buraxacaqsa, bizim əgər bu günləri həkimimizdən narazıyıqsa, birinci səhəmizdən narazı olmalıyıq. Bu günləri hüquq mühafizə orqanlarından narazıyıqsa, birinci təhsilimizdən, bunlar hamısı təhsilin, belə deyək, meyvələridir. Təhsil necə yetişdiribsə, məhsul da elə olacaq. Amma bir məsələni mən xüsusilə vurğulamaq istəyirəm. Bilirsiniz, buraxılış imtahanları keçirəndə bir üç suala cavab tapmaq lazımdır. Bu imtahan niyə keçirilir, necə keçirilir və sizin burada məqsədiniz və nəticəniz nədir? Bax, bu günləri 100 mindən çox 9-cu sinif, 80 mindən çox 11-ci sinif uşağını siz buraxılış imtahanına salmışsınız. Bundan nə istəyirsiniz? Bax, nə gözləyirsiniz? 2 aldı, 35 min insan 2 alıb. Bəs sonra, bunlar 2 alsa belə bilirsiniz də, siz bu qanunvericiliyə görə, əgər orta məktəbdə bunların qiymətləri 3-dürsə, qiymətlər toplanacaq, ədədə orta çıxarılıb, 2 almış uşaqa siz atestat verəcəksiniz, şəhadətnamə verəcəksiniz, bəs onda imtihanı niyə keçirirsiniz? Əgər bunlar yenə də... Bax, məsələnin elə o birisi tərəfi bundan bağlı sual vermək istəyirdim. Həmin o 11-ci sinif şagirdləri, hansı ki, buraxılış imtihanları bugün biz nəticələrindən danışırıq, onlar 2 il öncə də buraxılış imtihanlarında iştirak ediblər. Və orada da nəticələr bildiyimə görə, statistika belə göstərir ki, bundan da aşağı səviyyədə olub. Bəs necə olur ki, bunu məktəbdə saxlayırlar həmin şagirdlər? Kimə lazımdır bu? Bu, təbii ki, bilirsiniz, bizdə hələ də statistika dalıyacan qaçmaq prinsipi var, siniflərim dolsun prinsipi var. Bilirsiniz, Tələbə Qabizə Dövbək Komissiyası bütün statistikaları ortaya qoyur, hansı məktəbin, hansı şagirdin necə nəticə göstərib, onu orta təhsil məktəblərinin hamısına, təhsil şöbəsinə, təhsil nazirinə göndərir. Burada güc yenə də düşürdü direktorun üzərinə. Bu direktor bilir ki, mənim məktəbimdə 9 sinifdə oxuyan flankəs və flankəs 2 alır. Deməli, mənim nəticəm aşağıdır. Amma bu günləri təəssüflər olsun ki, nəticəsi zəif olan heç bir məktəb rəhbərliyinə qarşı bir cəza tədbirinin, bir addımın atıldığını görməmişik. Nə qədər ki, demirəm... Heç yerlərini də dəyişməyiblər. Yəni, ən azından işdən azad olunmasını görməmişik ki, bəlkə bir başqası gəldi, nəsə onun etdiyi səhvləri düzəltdi. Bilirsiniz, mən bir məsələni deyim. Məsələn, 2012-ci ilə qədər biz şagirdlərin müvəffəqiyyət göstərəcəkində rəsmi o qədər də məlumata marik deyil. Çünki 2012-ci ilə qədər orta məktəblərdə buraxılış imtihanlarının təhsil naziri həyata keçirirdi və 8 fəndən imtihan aparılırdı. 2012-ci ildən bu Tələbə Qabiliyyət üzrə Dövlət Komissiyası tərəfindən verildi və 2 fəndən həyata keçirilməyə başladı. Bilirsiniz? Və o zamandan başlayaraq bütün statistikalar ortaya qoyulur. Mən hər il ümid edirdim ki, bilirsiniz, digər bir məsələni deyəcəm. Azərbaycan dil və riyaziyyat fənnindən 2 qiymət almış məktəblər var ki, yəni şagirdlər 2 qiymət almış məktəblər var ki, onlar ilin yaxşı, ən yaxşı məktəbi nominasiyasında qalib olurlar. Hətta şagirdləri arasında 2 qiymət almış müəllimlər var ki, onlar ilin ən yaxşı müəllimi nominasiyasında qalib gəlir. Görsün, hansı kriteriyalara uyğun verilir bu nominasiyalar, maraqlı budur. Əlbəttə ki, mən ona görə deyirəm ki, və təklif olaraq bütün dövlət orqanlarına müraciət etmək istəyirəm ki, nəticəsi aşağı olmuş məktəblər xüsusi nəzarətə götürülsün. Məktəb rəhbərliyi artıq aşağı qiymət almış şagirdlərə bu sənədi verməsin, sinifdən sinifə keçirilməsin. Mən xatırlayıram, Cəmi Cümlətanı 2014-cü ildə 2 qiymət aldığına görə Cəmi Cümlətanı 155 nəfər sinifdə qalmışdı. Amma sonradan bunlar yenə də sinifdən sinifə keçdilər. Bilirsiniz, ancaq hər 2 fəndən, 6 fəndən 2 alarsa şagird sinifdə qalar, amma bilirsiniz, burada bir dənə də qanun vericiliyim, digər yazılmamış tərəfi var. Əgər müəllim 2 yazarsa, bizdə belə bir təsəvvür formalaşır ki, deməli, sən dərs keçməmsən, sənin uşağın buna cavab vermir. Amma burada yenə də kurikulumun çox gözəl bir tərəfi var, yenə də təkrar qayıdıram. Bu dəqiqə regionlarda direktorlar bunu eləmirlər. Kiçik və böyük summativ qiymətləndirmə var. Əgər şagird bunu keçirsə... Ümumiyyətlə, Azərbaycan məktəblərində kurikulum varmı? Azərbaycan məktəblərində kurikulum artıq son 3 il ərzində artıq yeriməyə başlayır, demirəm, qaçır. Məllimlər yəni, oturuşmuyor ki, hələ. Yəni, mən bunu soruşmaq istəyirəm. Oturuşub mu, oturuşmuyor? Çünki biz müəllimlərin eyni Sovet dövründə necə dərs keçirdilərsə, sadəcə onun adını dəyişib, amma eyni tərzdə də dərslərini keçdiyini görürük. Tamamilə doğru deyirsiniz. Bilirsiniz, bu günləri kurikulumun tələblərinə cavab verən, yəni kurikulum, bir kurikulum
2 illik bir proqramdır. Bunu mükəmməl şəkildə öyrənməkdən ötürü 2 il vaxt lazımdır ki, bir müəllim bunu dərindən mənimsəsin. Amma bu günlər bizdə 15 günlük və maksimum 20 günlük kurslar var ki, müəllimlər bu kurslarda iştirak edib əllərinə sertifikat alırlar ki, biz kurikulumu öyrənmişik. Amma dünya praktikasında 2 ilə öyrənilən bir kursu bizim müəllimimiz 2 il ərzində, 2 ay, 20 gün ərzində həyata keçirir və nəticədə kurikulum Azərbaycanlaşdırılmış, Azərbaycan standartlarına uyğun olaraq həyata keçirilməyə başlayır və nəticə itibarilə adicə kompüteri yandırıb söndürməyi bilməyən müəllimin kompüterdən kurikuluma cavab verdiyini bildirən sertifikatlar var. Nəticə itibarilə düzü təhsil naziri bilirsiniz, kifayət qədər iş görür. Amma regionlarda artıq bir maniyə ilə qarşılaşır. Bax, bir məsələni deyim. Əslində, təhsilin son illər ərzində 2-3% nəticələrin qalxmasında həyata keçirilən müəllimlərə qəbul imtahanıdır. İndiyə nə qədər bilirsiniz ki, 2009-cu ilə qədər bütün Azərbaycan ərazisində müəllimlərin işə qəbulu təhsil şöbələri tərəfindən bu və ya digər qaydalara uyğun olaraq həyata keçirilirdi. Amma ilk növbədə Bakı şəhərində 2009-cu ildə müəllimlər imtahan yolu ilə keçirdilər və artıq gənc, təcrübəli və savadlı müəllimlər məktəblərə getməyə başladı. O, bəs onların nəticəsidir ki, bugün əgər 50% insan müsbət nəticə göstəribsə, onların böyük faizi müsabiqə nəticəsində müəllimlərin imtahanı ilə qəbul olmuş müəllimlərin nəticəsidir. Yenə də deyirəm, amma baxsaq, mən statistikaya 2015-ci ilin Təhsil Naziri tərəfindən hesabat jurnalı var idi. Baxdım bu statistikalara, bilirsiniz, bundan başqa diaqnostik qiymətləndirmənin. Yaşlı müəllimlərin, yəni 15 ildən artıq təcrübəli müəllimlər kifayət qədər təcrübəlidir. Amma onların bacarıqları müasir dövrün tələblərinə uyğun deyil. Bilirsiniz, kurikulumda tamam başqa tələblər var. O insan ixtisasını gözəl bilə bilər, gözəl pedaqoq ola bilər. Amma mən bir məsələ xüsusi olaraq qeyd eləmək istəyirəm ki, müəllim hazırlığına, müəllimlərin xüsusi kurslara cəlb olunması standart olmamalıdır. Kəmran bəy, bir məsələ də var. Bax, siz toxundunuz kurikulumun Azərbaycanlaşdırılması məsələsi. Biz ümumiyyətlə möhkəm millətik, ölkəyə gələn istədiyimiz bütün islahat paketlərini belə bu formada Azərbaycanlaşdırırıq. Demokratiyasından tutmuş, söz azadlığı və digər məsələlərlə bağlı elə Bolonya sistemi məsələsi də. Bolonya sistemi də deyəsən Azərbaycanlaşdırılır. Bilirsiniz, ən bərbad məsələlərdən biri Bolonya sisteminin Azərbaycan universitetlərində tətbiqidir. Bugün Azərbaycan universitetlərində tətbiq olunan Bolonya sistemi İtaliyada ortaya qoyulan konsepsiyanın 180 dərəcə fərqli xüsusiyyətidir. Bilirsiniz, adı Bolonyadır, amma Azərbaycan ali təhsil müəssisələri bunun başına, bu layihənin başına elə bir oyun açıblar ki, bu layihəni kəşf edən, ortaya qoyan şəxsi bura gətirsəz, inanın Allaha, dininə, imanına and içər ki, valla bu o deyil. Bilirsiniz, bilirsiniz necədir? Azərbaycan ali təhsil müəssisələri nə qədər ki qayıb-qayıb oyununa gedəcəklər, nə qədər tələbəni qiymət mexanizmini həyata keçirəcəklərsə, bu prinsip qəbul edilməz. Bu günləri maket olaraq qəbul edilib, amma prinsip olaraq Bolonya sistemi deyil. İmtahanın keçirilməsi, imtahanın yoxlanılması beynəlxalq standartlara tamamilə ziddir. Təsəvvür edin, bu günlər ali təhsil müəssisələrində tələbələrin qiymətləndirməsi heç bir standartlarla həyata keçirilmir. İmtahanı müəllim öz istəyinə, kefinə uyğun olaraq həyata keçirir. Ha, bu kimi belə deyil. Yenə də deyirəm, Bolonya sistemində qayıb nəzərə alınmır. Bu və ya digər şagird tələbələrin araşdırma güzəştləri var. Amma Azərbaycan ali təhsil müəssisələri təsəvvür edin, faiz qoyub ki, sən bu faizdən artıq olaraq limiti keçsən, sən müvəffəqiyyət qiymət ala bilməzsən. Çox təəssüflər olsun ki, məhz bu proseslər Azərbaycan təhsilinə, Azərbaycan təhsilinin inkişafına ciddi mani olur. Amma halbuki təhsil nazirliyi bütün formalarda çalışır ki, Azərbaycan təhsili müasir standartlara cavab versin. Bu günlər Azərbaycanın peşə məktəblərində, Azərbaycanın kollecilərində təhsil o qədər bərbad vəziyyətdədir ki, onları, inanın, tam səmimi deyirəm, qonaq qarşısına çıxarmaq olmaz. Və mən belə hesab edirəm ki, bu ciddi maniyə aradan qalxacaq. Yoxsa biz hər il özümüzə inamımız, öz təhsilimizə inamımız aşağı səviyyə gedəcək çox sürətli. Təşəkkür bildirəm Kəmran bəy, gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Qonağımız Kəmran Əsədov idi. Biz təhsil məsələlərindən, eyni zamanda buraxılış imtahanlarının məyus edici nəticələri barəsində danışırdıq. Aktual veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.